Milli Hidrometeorologiya Xidməti tərəfindən öncədən verilən narıncı və sarı xəbərdarlığa əsasən hazırda Bakıda və Abşeron yarımadasında, eyni zamanda ölkənin bəzi rayonlarında güclü küləkli hava şəraiti hökm sürür. Küləyin daha da güclənəcəyini nəzərə alaraq vətəndaşlardan ehtiyatlı davranmaları xahiş olunur. Güclü küləklə müşahidə olunan hava şəraitinin fəsadlarından qorunmaq olduqca vacibdir. Vətəndaşlarımızı bir daha maksimum dərəcədə diqqətli olmağa çağırırıq. İlk növbədə uşaqları küləkli havada nəzarətsiz buraxmamaq, nəqliyyat vasitələrini iri gövdəli ağacların altında saxlamamaq vacibdir. Öncədən verilən xəbərdarlıqlara diqqət yetirərək, tikinti işləri gedən obyektlərin, reklam lövhələrinin, hündür ağacların, elektrik dirəkləri və naqillərinin altında dayanmamaq məsləhət görülür.